Ağ Evin Milli Təhlükəsizlik Şurasının mətbuat katibi John Kirby Biden administrasiyasının BMT-nin qəzada atəşkəs çağırışlarını dəstəkləməməklə qərarını müdafiə edib. Bildirib ki, hazırda atəşkəsi dəstəkləmək Həmasın oktyabrın 7-sində etdiklərini təsdiq edəcək. Qeyd edək ki, BMT Baş Assambleyası İsrail-Həmas müharibəsini dayandırmaq üçün qəzada humanitar atəşkəs tələb edən qətnaməni səs verməyə çıxarıb. 193 ölkənin iştirakı ilə keçirilən səs vermədə 153 lehinə, 10 əleyhinə və 23 bitərəf olub. Dediyimiz kimi, indi atəşkəs vaxtı olduğunu düşünmürük. Həmin qətnamədə Həmasın etdiklərinə qarşı heç bir qınama yox idi. Eləcə də İsrailin özünü müdafiə etmək hüququna dair heç bir dəstək ifadə edilməmişdi. Təbii ki, biz ona imza atmaq fikrində deyilik. Biz hazırda atəşkəsə inanmırıq, çünki bunu etmək Həmasın oktyabrın 7-sində etdiklərini təsdiqləməkdir. Bu, əsasən, hər şey yaxşıdır. Ora soxulub 1200 nəfəri öldürüb, 200 nəfəri girov götürmüsən. Eybi yoxdur, deməyə bənziyir. Bu, Qəzzaya nəzarəti onların ixtiyarını verəcək. Bu isə təkcə İsrail xalqı üçün deyil, Prezident Biden və bu komanda üçün qəbul edilməzdir. Biz indi 6 oktyabra qayıda bilməliyik. Deməli, atəşkəs vaxtı deyil. Hamımız müharibənin bitməsini istəyirik. Açılış bəyanatımda dediyim kimi, Həmas bütün girovları azad etsə, silahlarını yerə qoysa və 7 oktyabr hücumuna görə məsuliyyət daşıyanları təslim etsə, müharibə bugün bitə bilər.